Naxçıvan dəhlizi Ankara'da keçirilən Türkiyə-Azərbaycan forumunda müzakirə edilib. Başnazir Əli Əsədov bildirib ki, bu dəhliz Azərbaycan-Türkiyə iqtisadiyyatı üçün əhəmiyyətli rol oynayacaq. Cənab Prezident İlham Əliyevin təşəbbüsü ilə Azərbaycan bölgədə daha bir işbirliği platformasını yaratmağı təklif edib. Bu 3 üstəgəl 3 formatdır. Bu çox tərəfli platformanın həyata keçirilməsində ən mühüm rol yeni tikiləcək Naxçıvan dəhlizinə malikdir. Bu dəhliz Türkiyə ilə Azərbaycan arasında iki tərəfli ticarət əlaqələrin daha sürətli inkişafına imkan yaradacaq, həmçin turist əlaqələrinin inkişafına da ciddi təkan verəcək. Tarixi vətən müharibəsində zəfərindən sonra ölkəmiz üçün yeni dövr başlayır. İşğaldan azad edilmiş torpaqların bərpası və inkişafı ilə bağlı strategiya hazırlanıb. Cənab Prezidentin dediyi kimi, hədəfimiz Qarabağı dünyanın ən gözəl bölgələrindən birinə çevirməkdir. Artıq bərpa işləri başlanılıb və ilkin kontraktlar imzalanıb və əlbəttə ki, ilkin tərəfdaşlarımız yenə də türk qardaşlarımızdır. Türkiyənin vitse-prezidenti Fuad Oktay çıxışında bildirib ki, indiyədək Azərbaycanla birgə həyata keçirdikləri iqtisadi və logistik layihələrin sırasına Naxçıvan dəhlizinin də əlavə olunması region üçün də yeni imkanlar açacaq. Qarabağ zaferi Türkiyə, Naxçıvan və Azərbaycanın kara yolu ilə birləşməsi üçün büyük bir fırsatı da beraberinde getirmiştir. Burada da defalarca bahsedildi. Bu noktada Naxçıvan'ın ortak stratejik önceliğimiz olduğunu da vurgulamak isterim. Naxçıvan'la Azerbaycan arasında planlanan koridorun açılmasıyla birlikte Bakü, Orta Asya bölgesinde önemli bir lojistik merkez haline gelebilir. Aslında gelebilir bile fazla gelir. Hele hele Orta Koridor İpek Yolu olarak da değerlendirdiğimiz alanda ana merkezlerden birisi haline gelecektir. Yeni tikiləcək Naxçıvan dəhlizi Türkiyə ilə Azərbaycan arasında iki tərəfli ticarət əlaqələrinin daha da sürətli inkişafına imkan yaradacaq. Həmçinin Qarsdan çəkiləcək dəmir yolu xətti Naxçıvanın strateji əhəmiyyətini artıracaq.